Dövlət miqrasiya xidmətinin yaradılmasının 9-cu ildönümü qeyd olunub. Bu münasibətlə xidmətin rəhbərliyi və miqrasiya orqanlarının bir qrup əməkdaşı Fəxri Xiyabanda ümummilli lider Heydər Əliyevin xatirəsini ehtiramla yad ediblər. Xidmət əməkdaşları görkəmli oftalmoloq akademik Zəlfə Əliyevanın da məzarının üstünə gül dəstələri düzüb. Daha sonra Azərbaycanın müstəqilliyi və ərazi bütövlüyü uğrunda canlarını kəsmiş şəhidlərin unudulmaz xatirəsi yad edilib və əbədi məşəl kompleksinin önünə əkil qoyublar. Kurumda həmçinin Novruz bayramına əsas olunmuş tədbir də keçirilib. Tədbir çərçivəsində xidmətdə fərqlənmiş 54 nəfər fəxri fərman, 1 nəfər isə miqrasiya orqanlarında qüsursuz qulluğa görə medal ilə təltif olunub. 20 miqrasiya qulluqçusuna isə xüsusi rütbələr verilib.